Kanalımıza müraciət edən Həbib Məmmədov iddia edir ki, hazırki Sabirabad rayon prokuroru Fəxrəddin Pənahov Qaradağ rayon prokuroru olduğu zamanlarda xidmətdən kənar işlərlə məşğul olub və orada polis işləyən şəxsindən də bu işlərin icrasını tələb edib. Vətəndaşın sözlərinə görə məsələ ilə bağlı şikayətlər əsasında saxlanılıb və işini itirmək qorxusuna görə sözü gedən qanunsuz işləri öz boynuna alıb. Məhz bu səbəbdən də işindən azad edilib. Həbib Məmmədov deyir ki, bununla bağlı şikayətlərindən sonra Fəxrəddin Pənahov yalnız şikayətini geri çəkəcəyi halda onu işlə təmin edə biləcəyini bildirib. Şikayətini geri çəkdikdən sonraki danışığında isə onu təqdir edərək işlə təmin etməkdən boyun qaçırıb. Təfərrüatlar video reportajda. Sabiq polisçiyəm, 15 il polis orqanlarında qüsursuz xidmət keçmişəm. Hal-hazırda mənim şikayətim sabiq Qaradağ rayon prokuroru, hal-hazırda isə Sabirabad rayon prokuroru işləyən Pənahov Fəxrəddin Pənahovundandır. Pənahov Fəxrəddin mənim bütün həyatımı alt-üst edib. Yəni 2014-cü ildə öz qanunsuz əməllərini məni məcbur edib ki, yəni mən onların hamısını öz üstümə götürürüm, məni məcbur edib. Yəni belə hədə qorxu yolu ilə, belə deyək, boş vəhətlər verib mən öz qanunsuz əməllərin hamısını atıb mənim üstümə. Yəni mənə söz verib ki, bu işlərin hamısını götür öz boynuva, yəni mən sənin sonra köməkliyə edəcəm. Yani ben de belə deyək, yani inanmışam bəlkə də, yani biraz qorxu hissi olub, biraz da inanmışam. Ona görə Daxili İşlər Nazirliyinin Daxili İşlər Nazirliyində bu şeylərin hamısını, olan hadisələrin hamısını öz üzərimə götürdüm. Mən Qaradağ rayonunda işləyirdim. Məni təhkim eləmişdilər Qaradağ rayon prokurorluğuna posta. Amma mən posta ola-ola Fəxrəddin Pənahovun bütün işlərini, yəni xidmətdən kənar işləri ki var idi, onların hamısını mən görürdüm. Yəni daş karxanalarına göndərirdim məni, evinin təmirinə, sürücülüyünü edirdim, daş karxanalarından gəlib pul yığırdım. Ondan sonra daş lazım olurdu deyirdi mənə, yəni gəlirdim daş, üzlük aqlay daşları, qohumlarına, dostlarına, yəni kimə nə lazım olurdusa pul daxildə, yəni pul da olurdu, daş da olurdu. Bunların hamısını göndərirdim mən, bu işlərin hamısını mən görürdüm. Sonra 2014-cü ildə Daxili İşlər Nazirliyinin Daxili Təhqiqat Şöbəsi məni saxladı ki, yəni şikayət var. Şikayət də əslində yəni məndən deyildi, Pənahov Fəxrəddindən idi. Onlar orada mənə təklif elədilər ki, sən Pənahov Fəxrəddinin adını qeyd elə burada. Yəni qeyd elə ki, yəni necə olub onu denən, sən kim göndərib ora? Mən də demədim. Çünki Fəxrəddin Pənahov mənə otağına çağırıb orada yəni mənə bərk-bərk tapşırmışdı. Yəni mən də biraz qorxdum. Yəni əslində işimi bitirməkdən qorxurdum. Biraz qorxdum, biraz da inandım buna. Gəldim, hər şeyi aldım öz boynuma. Yəni, nəticədə məni işdən çıxartdılar. Mən işdən çıxarılandan sonra Pənahov Fəxrəddin ümumiyyətlə, yəni özünü elə aparırdı ki, sanki bu məsələdən heç bunun xəbəri yoxdur. Başladı məni özündən uzaqlaşdırmağa. 2016-cı ildə mən baş prokurorluğa şikayət ərizəsi verdim. Bir neçə dəfə şikayət eləyəndən sonra baş prokurorluqdan məni çağırdılar və istintaq işinə başladılar. Baş prokurorluğun təşkilat analitik şöbəsində. Orada bir müddət istintaq gedəndən sonra Fəxrəddin Pənahovun özü, qohumları başladılar mənə zəng eləməyə. Xahişə ki, bəs ərizəni götür, barışaq. Mən, yəni orada da mənim bir dənə tələbim o idi ki, mənim işlə təmin eləsin. Yəni başqa mənim bir tələbim olmayıb. Bir də mənim Niva markalı maşınımı əlimdən almışdı Fəxrəddin Pənahov 2015-ci ildə. 15-ci ilin yanvar ayında Niva markalı maşınım var idi, sənədləri də buradadır. Onu almışdı əlimdən. Yəni mən onunla razılaşmadım, bizim işi verdilər Baş Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin Daxili Təhqiqatçı Şöbəsinə. Orada istintaq işi getdi, Fəxrəddin Pənahovun qohumları özü, yəni mənə hər gün zəng eləyirdilər ki, bəs ərizəni götür. Sonra Fəxrəddin Pənahovla biz görüşdük 3 dəfə. Demək, bir dəfə Korrupsiya İdarəsinin yanında, 2 dəfə də bunun evinin yanında, Domsovetin arxasında. Orada mənə bildirir ki, bəs abi, sənin şikayətin mənim hal-hazırda mani olur mənim vəzifəyə getməyimə. Mən də vəzifəyə getməsəm sənə heç bir iş düzəldə bilmirəm. Yəni sənin işinlə bərpa eləyə bilmirəm. Sən bəs bir dənə ərzövü götür, mən vəzifəyə gedim, vəzifəyə gedəndən sonra mən səni işə bərpa eləyəcəm. Mən yenə buna inandım. Getdim ərzəmi götürdüm. Ərzəmi götürdüm, çağırdılar mən orada ərzəni götürdüm. Fəxrəddin Pənahov mənə söz verdi ki, yəni narahat olma, mən səni işlə təmin edəcəm. 2020-ci ildə bunun təyinatını verdilər Sabirabad rayon prokuroru. Hal-hazırda orada mı? Bəli, hal-hazırda Sabirabad rayon prokuroru işləyir. Bu Sabirabad rayonu prokuroru təyin olunandan sonra mən buna zəng elədim. Bir müddət keçəndən sonra mən buna zəng elədim. Təbrik elədim ki, bəs təbrik edirəm, yeni vəzifəyə təyin olunmuşsunuz. Bəs mənim işim barəsində söz salanda başladı mənə təhqir eləməyə telefonda. Təhqir elədi, biz bundan biraz telefonda danışandı. Dedi, get ki, məsələn, mən heç kimdən qorxum yoxdur, get nə bilirsən elə. Bir neçə dəfə danışdıq bundan.
Ondan sonra mən başladım Respublika prokurorluğuna, prezident aparatına, ölkə başçısına, Mehriban xanıma, yəni hamıya yazılı, onlayn, elektron müraciətlər eləməyə. Yəni durmadan hər yerə müraciət eləmişəm. Baş prokurora dəfələrlə getmişəm, qəbula girə bilməmişəm. Baxın, əlimdə də sənədlər var. Sonunda mən demək bu ilin yanvar ayında baş prokurora çağırdılar. Yəni bir 100 dəfə müraciət eləyəndən sonra baş prokurora məni çağırdılar, orada bir dənə izahat aldılar. Dedilər ki, get sənə xəbər eləyəcək. Gedəndən sonra fevral ayının 19-u mənə cəmisi bir dənə məktub göndəriblər. Bir dənə məktub göndəriblər ki, Fəxrəddin Pənahov şiddətli töhmət alıb zamanında mənim şikayətim əsasında. Ona görə biz hal-hazırda heç bir şey eləyə bilmirik. Bu şiddətli töhmət alıbsa bu necə gəlir prokurora? Ondan sonra mən yenə də başladım baş prokurora müraciətlər eləməyə, dalbadal. Yəni sonuncu dəfə 3 gün bundan qabaq olmuşam. Qəbula düşmək mümkün deyil. Yəni şikayətə belə deyək də, yəni rəhbərliyin yanına düşmək heç cür mümkün deyil. 3 gün bundan qabaq orada olmuşam. Qəbul eləyiblər, sıravi bir işçidir, qəbul eləyib, yəni adı belə deyək də, öz otağında da yox, polisin otağında da girişdə. Hə, qəbul eləyir, qulaq asır, hə, nömrə ver, biz səninlə əlaqə saxlayarıq. Hə, biz deyir, heç nə eləyə bilmərik, o prokurordur. İndi mən qalmışam beləsinə, işsiz, gücsüz, 4 dənə uşağım var, körpə uşaqlardır, özüm kirayədə qalıram, xəstə adamam. 3 dəfə ağır əməliyyatdan keçmişəm. Mən ona görə çox artıq dərəcədə xahiş edirəm ölkə başçısından, Mehriban xanımdan, cənab Kamran Əliyevdən. Artıq dərəcədə xahiş edirəm ki, 2016-cı ildə aparılmış istintaq işinə təzədən baxılsın. Fəxrəddin Pənahov, yəni mənim ondan heç bir tələbim yoxdur. Nə ev istəmirəm, nə pul istəmirəm, nə maşın istəmirəm. Mənim işimlə bərpa eləsin. Çünki bu adam qanunsuz əməllərlə məşğul olubdur. Bütün elədiyi işlərinin hamısının faktı, sübutu mənim əlimdə var. Yəni istintaq. Əlbəttə ki, o zaman vermədiniz mi o sübutları? O vaxtı bəli vermişdim, sübutların, faktların hamısını vermişdim, səs yazılarına qədər vermişdim. Boynuma götürən vaxtı, yəni hər bir şeyi mən götürdüm öz boynuma. Ki, bəs yəni bu işlərin hamısını mən eləmişəm. Bax, bu barada, baxın, təhqiqat, daxil təhqiqat şöbəsindən, nazirlikdən mənə cavablar gəlib ki, yəni xidmətə yaraşmayan hərəkət elədiyi və görürsən xidmətdən xaric olunmuşsan, onu görürsən işə bərpa eləmək qeyri-mümkündür. Məhkəməyə qədər gedib çıxmışam, məhkəməyə də vermişəm. Yəni hara gedirəmsə Fəxrəddin Pənahov hər yerdən bilmirəm indi nə yolundan, nə edirsə vəzifəsindən istifadə edir, nə edirsə yəni mənim yolumu bağlayır. Yəni imkan vermir ki, mən gedim çıxım. Məsələn, baş prokurorun qəbuluna, mavinin qəbuluna dərdimi deyim olaraq ki, yəni mənim bu vəziyyətə salan Fəxrəddin Pənahovdur. Yəni mən 4 dənə uşaqla xəstə anamdır, 2-ci qrup 50 dənə. Uşaqlar da körpədirlər. Yəni mən imkan ucbatından uşaqlarımı məktəbə göndərə bilmirəm. Kirayədə qalıram. Allahın da olsun. Yəni 2-3-cü ay keçibmişəm. Mən kirayənin pulunu vermirəm. Qaldıblar evdən. Mən qalmışam küçələrdə. Sözümə də qulaq asan yoxdur. Yəni hara gedirəm qəbul eləmirlər. Yəni süründürməsizlik eləyirlər. Get sabah gələrsən, 5 gündən sonra gələrsən. Yəni hər dəfə də gəlib gəlmək olmur, imkan yoxdur. Mən burdan Fəxrəddin Pənahova müraciət edib demək istəyirəm ki, Fəxrəddin mənim, yəni siz ən azından bilirsiniz ki, mən nə deyirəm, hamısını düz deyirəm. Yəni mən dediklərim sözlərin içində bir dənə yalan söhbət yoxdur. Ən azından yəni Allahı fikirləşin, Allahı görün gözünüzün qarşısında, qanundan qorxun. Yəni əvvəl axır bu iş qanunla öz yolunu tapacaq. Yəni mən prezident aparatına qədər gəlib çıxacağam. Yəni neçə dəfələrlə getmişəm, qəbula düşə bilməmişəm, amma yenə də gedəcəm. Çünki görə mənim bundan başqa yolum yoxdur. Uşaqlarımı da götürüb gəlib oturacağam prezident aparatının qabağında. Yəni siz özünüz Fəxrəddin mən bilirsiniz ki, məni bu vəziyyətə siz salmısınız. Yəni mənim nəyim var, nəyim yox, hamısı mənim əlimdən gedibdir. Mən bundan sonra adekvat addımlar ki, yəni məsələ mən istəyirəm ki, məsələ ictimailəşsin. Bu məsələ çox istəyərdim ki, ölkə başçısına getsin çatsın, Kamran müəllim Əliyevə getsin çatsın. Yəni ən azından onlar bilsinlər. Yəni adekvat addımlar ancaq mən şikayət edəcəm prezident aparatına yenə də. Gedəcəm prezident aparatına, Mehriban xanımın yanına. Yəni mənim şikayətimə baxılmasa, yəni mənim intihardan başqa ikinci bir yolum qalmayıb. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.